Həsr olunan qısa film hazırlanıb. Filmdə dahi bəstəkarın həyat və yaradıcılığına nəzər yetirilib. Azərbaycanın Losanxelesdəki baş konsulluğu Uzeyir Hacıbəyli'nin doğum günü münasibəti ilə dahi bəstekarə həsr olunan ingilis dilində qısa film hazırlayıb. Filmdə sənətkarın həyatı, onun məş Şuşada muğam musiqisinə öyrəndiyi və əsərlərində bundan istifadə etdiyi vurğulanır. 1908-ci ildə 23 yaşı olan Uzeyirbəy tərəfindən müsəlman dünyasında ilk operanın Leyli və Məcnun operasının Bakıda səhnəyə qoyulduğu diqqətə çatdırılır. 1913-cü ildə qadın hüquq və azadlıqlarını ön plana çəkərək təbliğ etdiyi Arşın Malalan operettasının digər ölkələrdə də geniş rəğbət qazandığı bildirilir. 1992-ci ildə Şuşanı işğal edən Ermənistan silahlı qüvvələri tərəfindən Uzeyir Hacıbəyli'nin ev muzeyinin və abidəsinin talan edilərək dağıdıldığı bildirilir. Ötən ilisə Azərbaycanın Şuşanı işğaldan azad etdiyi, Uzeyir Hacıbəyli'nin abidələrini şəhərə geri qaytardığı və hazırda onun ev muzeyinin bərpa olunduğu diqqətə çatdırılır. Sonda Uzeyir Hacıbəyli'nin möhtəşəm irsinin Azərbaycanda və ölkəmizin hüdudları xaricində daim yaşadığı vurğulanır. Gedətdəki sosial şəbəkələrin inkişafı fonunda son illərdə qısa filmlərin əhəmiyyəti olduqca artıb. Bunu nəzərə alaraq 2019-cu ildən başlayaraq Losanxelesdəki baş konsulluğumuz Azərbaycana dair müxtəlif mövzularda təbliğət xarakterli 27 film hazırlayaraq yayib. Filmlərin bir çoxu dünyanın digər aparıcı dillərinə də tərcümə olunub. Nuray Mustafa